Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bu günləri gəlmişəm şəxsi özünə tikilən evi sizə təqdim edim. Şəxsi özünə tikilmə evdir. Yəni hazır ev eşikdir, mətbəx mebeli yığılıb, kombi radiatorlar. O üçün bilirsiniz ki, dəyərli izləyicilər, yaşayışlı evlərin bütün şəraiti var. Evimiz yerləşir Zabrat Məhəmmədi yolunun üstündə, Zabrat dairəsinin yaxınlığında 2,5 sot torpaq sahəsində 3 otaqlı 100 kvadrat. Evin fundamenti kəmər qoşadaşla tikilmə evdir, dəyərli izləyicilər. Sənədi kupça, qiymət 79 min manatla satışa çıxır. Real müştərilərimizə də inşallah ev yiyəsi tərəfindən endirim də olar. Sizi evlə tanış edəcəm. Bax gördüyünüz kimi bura mətbəxdir, mebeli də zadı. Hamısı yığılıb dəyərli izləyicilər. Yəni radiatorlar var. Yeri də istipoldur. Koridorla mətbəxtin yeri də istipoldur. Bax bura koridordur dəyərli izləyicilər. Bax burada qonaq otağı, geniş bir qonaq otağıdır. Bax burada yataq otağı, bax gördüyünüz kimi dəyərli izləyicilər. Yataq otağı həqiqətən də genişdir, işıqlıdır. Bura ikinci yataq otağı. Evdə nə görürsünüzsə hamısı da evdə qalmaq şərti ilədir. Bax burada sanitar qovşağıdır. Geniş bir sanitar qovşağı. Bütün aksesuarlar hamısı quraşdırılıb. Yeri də isti poldur. Dəyərli izləyicilər, yenə də təkrar kimi olmasın, şəxsi özünə tikilmə evdir. 2 sot yarım torpaq sahəsində. Həyəti də hamısı, dəyərli izləyicilər, hamısı beton olunub. Bax görürsünüz həyəti. Geniş bax belə bir həyəti var. Bax evin çöl görünüşü də. Ev görünüşü də bax evin budur. Evin böyür hissəsində də yəni kombi xanadır, kladovkasıdır. Bax belə bir geniş həyəti var. Tam mərkəzi yola yaxındır. Sənədi kupça, qiymət 79 min manatla satışa çıxır. Real müştərilərimizə də ev yiyəsi tərəfindən endirim də olacaq. Nömrəm səhifəmdə qeyd olunub. Şifahi də nömrəmi sizə deyim: 055 678 85 58 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun. Allaha əmanət olun.